Ötən gecə Rusiya ordusu İran istehsalı Şahid 136 və Şahid 131 zərbə dronlarından istifadə edərək cənubdan Ukraynaya hücum edib. Bu barədə Ukrayna Hərbi Hava Qüvvələri məlumat yayıb. Ümumilikdə ehtimal ki, Azov dənizinin şərq sahili ərazisindən 17-yə qədər puanın buraxılışı qeydə alınıb deyə məlumatda qeyd olunub. Ordunun bildirdiyinə görə müdafiə zamanı İran istehsalı 14 dron məhv edilib. Hatırladaq ki, daha öncə Odessa rayon administrasiyasının başçısı Yuri Kruk işğalçı qüvvələrin dron vasitəsilə hücum etdiyini bildirmişdi.